Güclü külək Şəkinin enerji təsərrüfatına ciddi ziyan vurub. Bir çox yerdə elektrik dirəkləri, reklam lövhələri aşıb, naqillər sıradan çıxıb. Rabitə sistemində müəyyən problemlər yaranıb. İncə Zunut, Aşağı Şabalıd, Çiş, Baş Zəyzid, Orta Zəyzid, Köbər Zəyzid, Qırxbulaq və Vərəzək kəndlərində elektrik enerjisinin verilişi dayanıb. 1975-ci ildə çatsan çıxılardı, hamısı qəza vəziyyətindədir. Balacadır küləyə, sən kimi çıxılarsın? Vəziyyətlə əlaqədar Şəki Elektrik Şəbəkənin əməkdaşları ərazilərə yollanıblar. Səhər saatlarında bəzi ərazilərdə elektrik enerjisinin verilməsi bərpa olunub, zədələnmiş elektrik dirəkləri isə yenilənib. Köçətmə hava xətti qaranlıqdadır, qalan hissələrdə normal sxema yığılmış, qırılmış naqillər bərpa edilmiş, aşmış dirəklər yenisi ilə əvəz olunmuşdur. Köbər Zəyzid kənd sakinləri kənddə elektrik dirəkləri və naqillərin yararsız vəziyyətdə olduğunu və bu barədə aidiyyatı qurumlara edilən xəbərdarlıqların nəticə vermədiyini bildirirlər. Onların sözlərinə görə kənddə elektrik problemi tez-tez yaşanır. Hamısı bina yasımın bastırması, bastırıb elevot verib kabillərinə zədmək. Adi bina təsəlmatıdır, qıraq-qıraq, açıqdır, uşaqlar üçün qəzadır. Şəki Elektrik Şəbəkənin baş mühəndisi Hikmət Abdulsalamzadə isə adı çəkilən kənddə elektrik dirəklərinin yenilənməsinin şəbəkənin imkanları daxilində olmadığını bildirir. O kəndin sakinləri ilə razılaşıram, amma qəzalar baş verən zaman yarım saat ərzində bütün məsələlər həll olunur. Külək nəticəsində Şəkiyə dəyən ziyanın miqdarı hesablanır. İlqar Yaşaroğlu, Rasim Məhəmmədov, Şəki.